Bizim kültüründe herkes birbirinin hayatına karışıyor. Çok tuhaf. Der ki içinde ya size ne? Sinirlendim ve şarkı yazdım. Sana ne? Karsu diye bir müğənni var. Onun çok güzel bir mahnısı var. Sana ne? Bəzən başqa cür də mən çevirib deyirəm. Bana ne? Bir də görürsən, başlayırlar. Filan kəs ərə gedib filan kəslə görüş, filan kəs şeyi eləyir. Deyirəm ki, bunlar mənə maraqlı deyil da. Necə yəni, belə şeylər nədən maraqlı olmasın? Mən də onlara demirəm ki, əzizim, mən sənə demirəm ki, Sokratı tanıyırsanmı, Platon kimdir, siyasətə niyə qarışmırsan, sən qadının, sən uşağının gələcəyi siyasətdən asılı. Mən ki, bunları demirəm. Ona görə də kiminsə nəyisi də, kiminsə əmsi oğludur, kiminsə xalası qızıdır, ya mən bu nəyimə lazım, mən o insanları nəyə görə tanımalıyam ki? Yaxud yol gedirsən, qadınlar, bizim qadınlar o qədər paxıldır ki, bir də baxırsan, o Yasəmən necə qəşəngsən, amma arxasına baxında kökəlibsən, sana nə? Yaxud bir başqası, heç salam vermək istəmirəm, amma da məcburən deyirəm ki, etika xatirinə salam verirəm, o Yasəmən necə gözəlsən, necə nəmləsən, yenə nə soxur, deyir, amma kökəlmirsən biraz. İndi mən gülürəm ironiya ilə, mənim kökəlməyimin, arıqlamağımın, sən yəni həyatında nə isti soyuğu var. Və mən o adamların birinə qayıdıb deyərdim ki, sən cöngə boydasan, üst gözündən də zəhər yağır, zəhər tuluğusan, ona görə də sancmağa bir şey axtarırsan, yaxud digərinə deyə bilərdim ki, sən də belə deyək də büzüşmüş almaya oxşuyur. Sən nə gündəsən, bir güzgüyə bax. Sonra bu gözəlim Yasəmənə irad tut. Tüpürüm sizin iltifatınıza da. Yəni bax bu zəhərli, yəni səni göyə yaxşı sözlər demək istəyirlər. Falan filan. Bir də baxırsan deyirlər sənin videolarına baxıram. Heç biri baxmır ha. Mən videolarıma baxmaq üçün o kafadakı insanlar baxa bilməzlər. Ancaq belə deyək də, şou xarakterli, biraz əyləncəli nələrsə baxa bilərlər və mənə əksinə kim baxmır, onlar deyirlər və mənə vecimə deyil videoma 10 adam baxır, 5 adam baxır, 100 adam baxır. Yəni bu ölkədə yığıb-yığmalasam 10, 15, 20 normal adam qalıb ya yox. Mən sadəcə sözümü deyirəm. Yəni ürəyim necə istəyir, ürəyim nə istəyir, ona eləyirəm. Siz də eynən elə eləyin. Niyə insanlara soxa-soxa gəzirsiniz? Kökəlmişəm, özüm bilərəm. Arıqlayıram, onu da özüm bilərəm. Bir insana da mən bir göz sözü deyəndə arxasını, yaxud da videolarınıza baxıram, biraz yəni daha yaxşı çəksəz olardı və o adama baxırsan, özü heç nə çəkə bilmir ha. Yəni özü gözəl videolar çəkən olsa, mənim qızım məsələn kaliteli videolar çəkir belə. Rəngi, səsi, hər şey xüsusi proqramla yığır. Deyirəm, ay quzum, yəni mən o videoları belə deyək də, mənim videolarımı geniş bir kütlə dinləməyəcək, çünki onların sərçə kafasına görə də deyil. 5 adam dinləyəcək, onları da maraqlandıran sözdür, necə ki məni söz maraqlandırır və dünyada bir söz, bir səs qalacaqdır. O insanları da maraqlandıran sözdür. Yəni onun belə deyək, işığı belə gəldi, oradakı nə bilim falan şey belə qoyulub, işıq belə gəlib, nə bilim səs falan filan olub, amma istəyən mən vallahi elə videolara qulaq asıram ki, yəni mən özüm məsələn kaliteli videolar yox, kaliteli söz deyən, keyfiyyətli söz deyən insanlara baxıram. Çünki insan insanların içindədir. İnsan tək deyil. Təklik odur ki, sən istədiklərini bölüşə bilmirsən, paylaşası adamlar tapmırsan, qalanlarına da ha eləyirsən. 1-2 nəfər adam tapırsansa həyatda nələrisə, heç olmasa ciddi bir şeyləri müzakirə eləməyə deyirsən, o Allahın lütfüdür. Yoxsa ki, bu ölkədə mən təklif edərdim ki, bir məkanı, bir rayonu versinlər o az çox normal insanlara, qalanları digərlərində yaşasınlar və bir-birlərini zəhərliyə otursunlar. Çünki
Onlar məsələn mənə nəsə sancmağa çalışırlarsa, məndən heç bir emosiya almırlar. Çünki onlar onu eləyirlər ki, məndə nəsə belə deyək, məni də zəhərləsinlər də. Amma bu alınmayanda onlar enerji almırlar. Biri zəhər tuluğuna dönür, üz gözünə baxmaq olmur, cöngəyə dönür. O birisi də belə bürüşmüş alma armuda dönür. Tak что bir-birinizi sancın, o onu sancsın, o onu sancsın və bax beləcə insanlar enerji alırlar və bir insan da məsələn tutaq ki sənə deyir, ay falan belə şey giyinsən yaxşı olar, beləsini giyməsən olar və o adama baxırsan, ilahi elə giyinir, mitil kimi, mitil. Və mən deyir keçir görürəm ki, mən necə giyinirəm. Hətta yanımdakı insan da deyir ki, filan kəs sənə deyir ki, belə eləmə, özü o cür deyir giyinir. Deyir mən bilirəm də. Çünki kim necə giyinir, kimsə məndən məsləhət istəsə, mən deyərəm ki, belə elə. Yoxsa ki, kim necə giyinir, bana nə? Mən necə giyinirəm, sana nə? Bakıda bir gözəllik salonu var idi. Orada mən videoda çəkib qoymuşam. Orada bir qadın vardı. Xoşum gəldi, manikür, pedikür. Yəni belə deyək ki, enerjini bəzən çox sadə insanlar verir. Deməli, mənim yanımda o qədər rahat hiss edirdim, məni tanımırdılar da. Əvvəl müəllimə deyib, biraz özlərini çərçivəyə salmağa, bəzən söyməməyə, hər şey çalışırlar. Mən dedim, yox, mənim yanımda olduğunuz kimi olun, sadə olun, çərçivələrə salmayın. Və zamanla tanıdılar. Hətta o manikürçü deyərdi ki, müəllimə, sizin yanınızda çılpaq gəzsən belə, deməzsiniz ki, niyə çılpaq gəzirsiniz? Bəli, mənim onun giyimi, paltarı, arıqlığı, köklüyü, mən ona xoş söz deyirəmsə, onun içinə zəhər qatmıram. Amma sərt söz demək istəyirəmsə də, nə onu zarafatla demirəm, nə şey, dobra deyirəm. Ona görə də onlar bilirlər ki, məni maraqlandıran onların dəyər prinsipləridir. Yəni, bugün padruqa dediyi adama sabah arxasınca danışırsa, yaxud acgözsə, paxıllıq eləyirsə, bax, belə şeylər insanı mənim gözümdən salır. Yoxsa ki, o necə giyinibdir, bu ön yargılı olmaqdır. Yəni, bu insanların giyiminə baxıb və dediyim kimi, yəni ən belə mükəmməl görünən insan, qalstuklu, kostyumlu, ciddi giyinən insan, içindəki şeytanlar, iblislər daha çox olur. Ona görə də qabığa yox, içinə baxmaq lazımdır. Sonda Karsunun mahnısını qoyardım. Son dövrlərdə videolarda müəlliflik hüququ. Əvvəl heç elə şeylər yox idi. Özü müəlliflik, telif haqqı, müəlliflik hüququ olmayan, prava avtorstvu olmayan video, mahnılar, musiqiləri seçirəm. Amma sonra gəlir telif haqqı və məcbur olaraq musiqini silməyə, əvəz eləməyə. O da alınmayanda deyəsən özüm oxuyacağam. Amma sonuna Karsunun mahnısının o kiçik hissəni qoyaram. Yox, desələr ki telif haqqı var, onda mahnının özünün linkini ataram aşağı və o mahnını dinləyərsiniz. Kimsə sizə nəsə deyəndə onun giyim haqqında deyəndə onun giyim zövqünə baxın, yaxud sizə bunu edin, onu edin deyirsə onun həyatına baxın. Çünki insan belə deyək, öz həyatı maraqlıdırsa başqalarının həyatına niyə soxulmalıdır ki, niyə barmaq soxmalıdır? İnsan danışanda özündən danışmalıdır, özünü misal göstərməlidir və özü eləmirsə bunu başqasına da məsləhət görməli deyil, yaxud da özü eləyə bilmirsə paxıllıqdan sancmalı deyil. Hələlik xoşça qalın, xoş günlərdə olun.